Bu gün Azərbaycan ordusunun ağır artilleriya bölüyünün komandiri polkovnik leytenant Zaur Cəfərov şəhid olub. Hüquqşünas Namizəd Cəfərov Facebook profili vasitəsilə şəhid polkovnik leytenantın evində gördüyü bir səhnəni bölüşüb. O deyib, ha istədim yazmayam, olmur. Şəhid polkovnik leytenant Zaur Cəfərovun kiçik oğlu Həsən durub evlərinin pəncərəsinin qarşısında. Anasının ağlamaq səsini eşidəndə, ana, ağlama, yalan xəbərdir, deyə səslənir. Evdə nə ev, suvağı da yoxdur. Niyə bu ölkədə vətəni düşməndən qoruyan, onun yolunda şəhid olmağa hazır olan polkovnik leytenantın evi suvaqsız, Ramiz Mehdiyevin isə 50 villası olmalıdır? Bu suala nə vaxt cavab tapacağıq?